Vüsal Abşeron 2 yaşayış kompleksində, Xırdalan şəhərinin tam mərkəzində. Yeni bir mənzil seçisinə gəlmişik. Kompleksimizin həyət yanı sahəsində qarşı tərəfə bu tərəf sürət qatarı, binanın altında Araz Market və qarşı tərəfdə Heydər Əliyev prospekti və Heydər Parkına yaxın Xırdalan şəhərində Kristal Abşeron 2-də yeni bir mənzilin seçisinə gəlmişik. İndi biz sizə qalxıb mənzillə tanış eləyəcəyik. Daxil olduq mənzilimizə. Mənzilimiz iki otaqlı bir mənzildir və tam əşyalı forma satılır. Tam yaşayışlı bir binadır. Qaz, su, işıq fasiləsiz, 24 saat mühafizə. 2 lifti, yeraltı və yerüstü parkinqi var. Və ən əsası isə sürət qatarının tam yanıdır. Mən videonun əvvəlində qeyd eləmişdim. Yataq otağıdır. Gördüyünüz yataq dəstəsi qalır. Günü bu gün alıb rahatlıqla 450-500 manata kirayə də verə bilərsiniz. Burada yerləşir qonaq otağı. Qonaq dəstəsi də bura uyğun yığılıbdır. Burada isə mənzilimizin mətbəxidir. Mətbəxdə görülən hər bir əşya elektronik qarışıq qalır. Satış qiyməti 116 min manat. Sənəd qupça real alıcıya endirim olunacaq. Ətraflı məlumat üçün buyurub zəng eləyə bilərsiniz. Bu günə bu qədər, sağ olun.